Ümumdünya Şahmat Olimpiadasının Azərbaycanda keçirilməsi böyük hadisədir. 42-ci Ümumdünya Şahmat Olimpiadası yarışlarına start verən Prezident İlham Əliyev turnirlə bağlı təəssüratlarını jurnalistlərlə bölüşüb. Bugün burada artık yarışlar başlayır. Elbette Azərbaycan bir de özünü dünyaya müasir, inkişaf eden ölkə kimi təqdim edir. Bütün qonaqlar əminəm ki öz vətənlərinə ən xoş təəssüratlarla qayıdacaqlar. Ona görə bunun çox böyük əhəmiyyəti var. Azərbaycanda artıq mötəbər beynəlxalq yarışlar ənənəvi olaraq keçirilir. Avropa oyunları, şahmat olimpiadası, Formula 1 yarışı, gələn il İslam Həmrəli oyunları. Yəni ki, Azərbaycan dünyanın idman mərkəzlərindən birinə çevrilir.